Bu mənzərə səhər saatlarında Heydər Əliyev prospektində yaşanırdı. 4 yük avtomobilinin sürücüsü nəqliyyat vasitələrini tərk edərək yoxa çıxmışdılar. Birinci apardıqları maşının üstündə yazmışdılar ki, nəqliyyat departamentində şöbə müdürü Anar Rızayev bizim icazə vərəqələrimizi versin. Əks halda biz müflis olmuşuq. O maşını apardılar, qalan da buradadır. Er Group Azərbaycan Məhdud Məsuliyyətli Cəmiyyətinin sahibi Rəmiş Cəfərovun atasının Zəkrəm Cəfərovun sözlərinə görə, oğlunun və sürücülərin bu addım atmalarına səbəb dövlət avtomobil nəqliyyat xidmətinə etiraz etmələridir. Ölkələr arası icazə vəqəsi verilməli departamentdən, nəqliyyat departamentdən onu vermirlər. Saxlayırlar, öz bildikləri qiymətə satırlar, yuxarı qiymətlərə. Biz onu almırıq, maşınlarımız da yüklü qalıb. Bu gündən 11-12 gündür. Maşınlar yüksək alıb, ət məhsullarıdır. Bu insident şəhər istiqamətdə yolda uzun uzadı tıxac yaradıb. Hazırda Heydər Əliyev prospektində səhər saatlarından etibarən bu yolu 4 yük maşını tırlar dayandırıb. Hazırda isə o maşınlardan üçünü görə bilərsiniz, birini isə evakuasiya edirlər. Görülən tədbirlər nəticəsində bir neçə saat ərzində hərəkət tənzimləndi. Heydər Əliyev prospekti ilə kəsişən, bitişən bütün küçə və prospektlərdə yol ayrıcılarında tənzimləyici qismində əməkdaşlarımız günüz saat 3-4 radələrinə qədər xidmətlərini aktiv şəkildə davam etdirmişdilər və hal-hazırda paytaxt ərazisində hərəkət tam normal vəziyyətinə qayıtmışdır. Sürücülərin etirazlarla gəlincə, Dövlət Avtomobili Nəqliyyat Xidmətindən bildirirlər ki, 140 daşıyıcıdan yalnız biri, daha dəqiqi, Rəmiş Cəfərov icazə vərəqlərinin bölgüsünə qarşı çıxıb, özünə əlavə imtiyazlar tələb edib. Hər hansı bir sahibkarlıq hərəkatını həyata keçirəndə dövlətdən əvvəl icazə alıb, sonra onu həyata keçirmək lazımdır. Amma 2022-ci il ərzində daşıyıcı tərəfindən heç bir icazə əldə edilməyib. Buna baxmayaraq, Türkiyə Respublikasından yük vurulması haqqında məlumat verib və sorğulananda ki, bəs digər icazələr axı verilməyib, bu necə baş verə bilər? Nəticə etibarilə biz bu hadisəni gördük. Hesab edirəm ki, bunun bu istiqamətdə araşdırılmasını istəmədiklərinə görə də bu baş verə bilər. Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcılar Assosiasiyasından Rəmiş Cəfərovun bir neçə dəfə müxtəlif yollarla quruma üzv olmağa çalışdığını dedilər. Assosiasiyanın idarə heyəti bu səbəbdən axşam saatlarında növbədən kənar toplantı keçirib. Biz üzv qəbul edəndən sonra məlum oldu ki, bu da həmin şirkətdədir. Bu da faktiki olaraq mən hesab edirəm ki, qeyri şəffaf bir şeydir, daha doğru bir şey deyil. Onu da yəni ki, biz təsbit edən kimi, bilən kimi öz tədbirimizi, yəni ki, mən yox, ABA da o tədbiri görür. Başda Rəmiş Cəfərov olmaqla digər 3 sürücü Mirələn Məmmədov, Bəxtiyar Məmmədov və Elvin Məlikov etdiyi əməldən peşman olduqlarını deyərək üzr istəyiblər. Faktla bağlı cinayət işi açılıb. Səbinə Şükürova, İlqar Abdullayev, Rüfət Əliyev, ITV Xəbər.